Hər vaxtınız xeyir olsun. Geniş 3 otaqlı həyət evi axtaranlar təqdimatı sona qədər izləsin. Masazırda 6 nömrəli məktəbin yaxınlığında metroya gedən 569 nömrəli marşrut yolunun 50 metrliyində yerləşir. Həyət yanı sahə bu qaydadadır. Evin qiyməti 68 min manatdan təklif olunur. Evin böyük əksəriyyəti istipoldur. Burada bir neçə ev vardı. Sonuncu variant budur ki qalır. Çəkib sizlərə təqdim edirəm. Kombo aparatı burada quraşdırılacaq. Evin çöl görünüşünü sizə göstərim. Keçək evin daxilinə tanış eləyim sizi. Yerdən 5 daş kürsü üzərində inşa olunub. Təqdimatda qranit gördüyünüz, metlaq gördüyünüz hər bir yer istipoldur. Böyük otaq ölçülərinə sahibdir. Kollektor sistemi burada yığılıb görürsüz. Daxil oluruq evə. Bu qaydada geniş bir koridor mövcuddur. Burada yerləşir evin mətbəx sahəsi. Əla rənglərdən istifadə olunub. Pəncərələrin qəhvəyi olması da evə xüsusi gözəllik verir. Daha sonra sanuzel, 2 ədəd yataq otağı və bura zal hissə. Deməli, evin zal hissəsi bu qaydadadır. Böyük bir zal hissəsi mövcuddur. Təxminən bir 25-30 kvadrat metrlik zal hissə mövcuddur. 68 min manatdan təklif olunur. Bura evin yataq otağıdır. Görün nə boydadır. Elə burada hardasa bir 20 kvadrat olar. Belə bir yataq otağı, daha sonra növbəti yataq otağı. Belə bir yataq otağı. Bütün pəncərələrdən günəş işığı çox rahat şəkildə evə düşə bilir və son olaraq sanuzel. Sanuzeli də sizlərə göstərim. Burada evin sanuzeli cüt daşla inşa olunub. Mərtəbənin yekununda beton kəmər atılıb. Start qiyməti 68 min manatdır. Real alıcılara endirim olunacaq. Əlaqə saxlamağı unutmayın. Sağ olun, hələlik.